Cəlal bir saat rəngləmə üçün 9 azayın alır. Aşağıdakı qrafik onun bir evin müxtəlif otaqlarını rəngləməyə sərf etdiyi saatları göstərir. Qonaq otağını rəngləmək üçün Cəlal nə qədər pul aldı? Bu qrafik bir şəkil qrafiki və ya piktogramdır və Cəlalın müxtəlif otaqları rəngləmək üçün nə qədər zaman sərf etdiyini göstərir. Burdakı hər rəng qabı 3 saatlıq zamanı göstərir. Qonaq otağından başlayaq grafikdə qonaq otağını tapa bilər və rəng qablarının sayına baxa bilərik. Ya da salın ki, hər bir rəng qabı 3 saata bərabərdir. O qonaq otağını rəngləmək üçün ümumilikdə 3 + 3, yəni 6 saat sərf edir. Amma sualda onun nə qədər pul aldığı soruşulur. Cəlal hər saat üçün 9 azn alır və 6 saat işləyib Deməli, 9 vur 6 olmalıdır. Hər saat üçün 9 AZN aldıqda, 6 saat üçün 54 AZN alır. Cəlal qonaq otağını rəngləmək üçün 54 AZN alır.